230 megawatt gücündə Qaradağ Günəş Elektrik Stansiyasının rəsmi açılış mərasimi olub. Mərasimdə iştirak edən Prezident İlham Əliyev qısa zamanda 1 gigawatt bərpa olunan enerji istehsalına yol açacaq 3 investisiya sazişinin imzalanmasını, Birləşmiş Ərəb Əmirlikləri və Azərbaycan arasında qardaşlıq əlaqələrinin parlaq nümunəsi hesab olunduğunu bildirib. Qısa zamanda Abşeron Yarımadasının boş ərazisinin yaşıl enerji mənbəyinə çevrilməsi əlamətdar nailiyyətdir. Azərbaycanın inkişafına verdiyi bu tövbəyə, həmçinin yaşıl enerjiyə keçidlə bağlı ölkəmizə sadiqliyinə görə MASTAR-ı onun rəhbərliyini təbrik edən Prezident İlham Əliyev mərasimdə Birləşmiş Ərəb Əmirlikləri Hökumətinin 4 nazirinin, həmçinin böyük nümayəndə heyətinin iştirakını hər iki ölkənin bu layihəyə böyük əhəmiyyəti kimi dəyərləndirib. Bu layihə regionda ən böyük günəş elektrik stansiyasıdır və həmçinin bu sadəcə başlanğıcdır. Dövlət başçısı qeyd edib ki, Birləşmiş Ərəb Əmirlikləri ilə Azərbaycanın böyük planları var. Bugün 3 investisiya sazişi imzalanacaq. Lakin bizim planlarımız daha genişdir. Biz mərhələlərlə 10 gigavata qədər bərpa olunan enerji istehsal etmək üçün birgə işləməyi planlaşdırırıq. Və bu, regionun enerji inkişafında tam bir inqilab olacaq. Çünki Azərbaycan dünyada ilk dəfə 19-cu əsrin ortalarında neftin istehsal olunduğu ölkədir. Dənizdəki yataqlardan ilk neft ötən əsrin ortalarında istehsal olunub. İndi bizim zəngin yanacaq ehtiyatlarımızın olduğunu nəzərə alaraq, biz yaşıl gündəliyə doğru irəliləyirik. Bu, məqsədli seçimdir. Bu, bizim təkcə Azərbaycanın gələcək inkişafına deyil, həm də iqlim dəyişikliyi ilə bağlı məsələlərə tövbəmizdir. Azərbaycan xarici investisiyalar üçün çox açıq ölkədir. Son 30 il ərzində Azərbaycanın çox milyardlı investisiya portfolyosu olub. Azərbaycana ümumi investisiyalar 300 milyard dollardan çox olub və bunun təqribən 200 milyard dolları qeyri-neft sektorunun payına düşür. Hazırda Azərbaycanın iqtisadi hədəfi qazıntı yanacağından asılılığı azaltmaq üçün iqtisadiyyatı şaxələndirməyi davam etdirməkdir. Növbəti illərdə isə Azərbaycan hidrogen və yaşıl hidrogen ixrac edəcək. Ölkəmizin iqtisadiyyatı çox sabitdir. Son 20 il ərzində bizim ümumi daxili məhsulumuz 4 dəfədən çox artıb. Biz birbaşa xarici borcumuzu ümumi daxili məhsulun 10%-dən aşağı səviyyəyə salmağa və 20 il bundan əvvəl 50%-ə yaxın olan yoxsulluq səviyyəsini 5,5%-ə endirməyə nail olmuşuq. Bu, onu göstərir ki, neft və qaz ixracından daxil olan gəlirlərin ədalətli paylanılması tamamilə yeni reallığı yaradır. Növbəti illərdə biz qısa müddət ərzində milli enerji şəbəkəsinin gücləndirilməsini təmin edəcək dövlət proqramlarını icra etməyi planlaşdırırıq. Bu, çox zəruridir. Çünki mən bizim yalnız MASTAR şirkəti ilə icra etməyi planlaşdırdığımız layihələri qeyd etdim. Bir çox digər investisiya proqramları var və onların bəziləri artıq icra mərhələsindədir. Bərpa olunan enerji mənbələrini istehsal edən investorların özlərini tamamilə rahat hiss etmələri üçün Azərbaycan artıq maliyyə resursları ayırıb. Azərbaycanın bərpa olunan enerji gündəliyi isə təkcə günəş və ya külək elektrik stansiyaları ilə məhdudlaşmır. Hazırda Qarabağın və Şərqi Zəngəzurun ərazilərində hidroenerji potensialı fəal şəkildə inkişaf etdirilir. Artıq 170 megavat gücündə olan hidroelektrik stansiyalara istismara verilib və ilin sonuna kimi bu 270 megavata çatacaq. 2-3 ildən sonra hidroelektrik stansiyalarının gücü 500 megavat olacaq ki, bu da yaşıl enerjiyə keçid prosesinə digər mühüm bir tövbədir. In general, Qarabağ, İstin Zəngəzur and Naxçıvan been already. Ümumiyyətlə, Qarabağ, Şərqi Zəngəzur və Naxçıvan artıq yaşıl enerji zonası kimi elan olunub. Bizim təbii sərvətlərimizin istifadəsi üçün böyük potensial var və aydındır ki, külək də artıq bu sərvətə çevrilib. Xüsusilə Xəzər dənizində külək çox güclüdür. Hətta bugün buradakı külək onu göstərir ki, bu potensial buradadır. Beləliklə, bunlar gələcək üçün planlardır. Əlbəttə, bu investisiyalar bizə böyük həcmdə təbii qaza qənaət etmək imkanını verəcək ki, həmin qaz hazırda elektrik enerjisi istehsalı üçün istifadə edilir. Söhbət ixrac üçün qənaət ediləcək bir neçə milyard kubmetr təbii qazdan gedir. Çünki son geosiyasi dəyişikliklər nəticəsində Azərbaycan qazına Avropada heç vaxt olmadığı qədər daha çox ehtiyac var. Azərbaycani gaz is needed more than ever before in Europe due to recent geopolitical changes.
Azərbaycan əsas daşıma infrastrukturunu Xəzər dənizindəki yataqlardan Avropaya qədər uzanan 3500 kilometrlik qaz boru kəmərini vaxtında istismara verib. Bu da daha geniş regionun enerji təhlükəsizliyinə növbəti töhfə olacaq. Azərbaycanın bütün sahələrdə planlarını gerçəkləşdirdiyini qeyd edən dövlət başçısı xüsusi vurğulayıb ki, bunun üçün Azərbaycanda siyasi iradə və cəmiyyətli birlik var. Prezident İlham Əliyev və Birləşmiş Ərəb Əmirliklərinin Sənaye və Qabaqçıl Texnologiyalar Naziri Sultan Əhməd Əl-Cabir Qaradağ Günəş Elektrik Stansiyasını işə salıblar. Mastar şirkəti tərəfindən hazırlanmış ümumilli lider Heydər Əliyevin 100 illik yubileyinə həsr edilən xatirə medalı Prezident İlham Əliyevə təqdim olunub. Daha sonra Prezident İlham Əliyevin iştirakı ilə Azərbaycan hökuməti ilə Birləşmiş Ərəb Əmirliklərinin Mastar şirkəti arasında sənədlərin imzalanması mərasimi olub. Azərbaycan hökuməti ilə Abu Dhabi Future Energy Company Mastar şirkəti arasında Neftçala rayonunun Banka qəsəbəsində Günəş Elektrik Stansiyası layihəsi ilə bağlı investisiya müqaviləsi, Biləsuvar rayonunda Günəş Elektrik Stansiyası layihəsi ilə bağlı investisiya müqaviləsi və Abşeron Qaradağ rayonunda Quruda Külək Enerjisi layihəsi ilə bağlı investisiya müqaviləsi imzalanıb.